Böyük Britaniyanın Xarici İşlər Naziri David Lemmy Sapsak platformasının nəşr olunan Xarici Siyasət Bülletinində Azərbaycana bağlı ədalətli mövqe sərgiləyib. O qeyd edib ki, Azərbaycan 1990-cı illərin əvvəllərində itirdiyi əraziləri azad etməyi bacarıb. Erməni politolog Suren Suryans bunu Qarabağla bağlı qərb mövqeyinin səmimi şəkildə ifadə olduğunu nadir hallardan biri adlandırıb. O iddia edib ki, bu qərbin ermənilərə qarşı olması demək deyil. Problem qərbin regionda Rusiyanın təsirini zəiflətməyə yönəlmiş maraqlarıdır. Onun sözlərinə görə Lemminin bu açıqlamasına rəsmi İrəvan heç bir reaksiya verməyib. Ancaq bu sözləri Lavrov desəydi, Ermənistanın məşhur dairələrində hansı haqqı yaranacağını təsəvvür belə edə bilməzdiniz.